vəfat etmiş və ya halaq olmuş ailəbaşçısının aşağıdakı ailə üzvlərinin ailəbaşçısını tirməyə görə əmək pensiyası hüququ vardır. 1. vəfat etmiş və ya halaq olmuş şəxslərin övladları. 18 yaşını çatmamış, 18 yaşını çatanadək sağlamlıq imkanlarının məhdudluğu müəyyən olmuş, 18 yaşından yuxarı əlli olan şəxs, təhsil məəssisələrinin ayağı şöbəsində təhsil alanlar, lakin ən çoxu 23 yaşını çatanadək. 2. ata, ana, ər, arvad Bu əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanununun 7-ci maddəsinə uyğun olaraq müəyyən edilmiş pensiya yaşına çatmışdırsa, yaxud 1-ci və ya 2-ci dərəcə əlliyə olan şəxsdirsə, 3 yaşından və ya əmək qabiliyyətindən aslı olmayaraq valideynlərindən biri və ya ər-arvat, yaxud baba, nənə, qardaş, bacı vəfat etmiş və ya həlak olmuş ailə başçısının 8 yaşını çatmamış uşaqlarına, qardaşlarına, bacılarına, nəvələrinə baxırsa və işləmirsə Sığortalan qanunvericiliyi tərəfindən nəzərdə tutulmuş qaydada xəbərsiz itkin düşmüş və ya ölmüş elan edildiyi halda onun ailə üzvləri vəfat etmiş və ya halaq olmuş ailəbaşçısının ailə üzvləri ilə bərabər əsaslarla ailəbaşçısını tirməyə görə əmək pensiyası hüququna malikdirlər. Ailəbaşçını tirməyə görə əmək pensiyası ölüm günündəki ailəbaşçısının ümmlikdə sığorta stajı 5 ildən az olmamaq şərti ilə əmək qabiliyyətli yaş dövrünün hər təmir üçün 4 ay sığorta stajı olduqda təyin olunur. Uğanın qüvəyə mindiyi günədək ailə başçısını tırmaya görə əmək pensiyası təyin edilmiş şəxslər istisna olmaqla ailə başçısını tırmaya görə əmək pensiyası buna hüququ olan şəxsin müraciəti əsasında Əmək pensiyaları haqqında qanunun 14-cü maddəsində göstərilmiş şərtlərin mövcud olduğu müddət üçün pensiya yaşına çatmış şəxslərə isə ömürlük təyin olunur.